Salam, mən Uşaqala Şahran Dövlət Tarix Mədəniyyət Qorğunun öyüd verimlikçisi Ülgüliyeva Gümel. Tarixi yerlər və abidələr 2-ci Beynəlxalq Axsu Simpozium ilə bağlı seçdiyimiz mövzu Azərbaycanın tarixi yerləri və mədəni irs abidələridir. Əsasən Şahran abidələri haqqında mən məlumat verəcəyəm. Azərbaycan tarixinin dəyərini bilən ümumili lider Heydər Əliyev xalqımızın tarixi irsinin və Azərbaycan xalqının memarlıq ənənələrinin mühüm nümunələrindən olan Azərbaycanın tarixi yerləri və mədəni irs abidələri, o cümlədən də Çıraqqala və Şabran abidələr komplekslərinə hər zaman diqqət və qayğısını əsirgəməmişdir. Hətta 1983-cü ildə Ulu Öndərimiz Heydər Əliyev Şabran abidəsində olmuş və orada gedən qazıntı işləri ilə yaxından tanış olaraq bu abidə haqqında öz fikirlərini bildirmişdir. Bu tarixi abidələrin gələcək nəsillər üçün saxlanılmasının, bərpasının, mühafizəsinin təmin edilməsi məqsədi ilə Ulu Öndərimiz Heydər Əliyev bir sıra sərəncamlar imzalamışdır. Həmin sərəncamlara əsasən Çıraqqala Tarixi Kompleksi Azərbaycan Respublikasının Prezidenti Heydər Əliyevin 2003-cü il 23 iyun 1262 nömrəli sərəncamına əsasən tarixi qoruq elan edilmişdir. Daha sonra Şabran abidəsi Azərbaycan Respublikasının Prezidenti Heydər Əliyevin 2003-cü il 27 sentyabr 1343 nömrəli sərəncamına əsasən tarixi qoruq elan edilmişdir. Və nəhayət Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin 2019-cu il 22 oktyabr 1498 nömrəli sərəncamına əsasən Çıraqqala Tarixi Qoruğu və Şabran Tarixi Qoruğu birləşdirilərək Çıraqqala Şabran Dövlət Tarix Mədəniyyət Qoruğu elan edilmişdir. Şabran kiçik şəhər olmasına baxmayaraq özündə 7 abidənin tarixini yaşadır. Məhz həmin bu abidələr Çıraqqala Şabran Dövlət Tarix Mədəniyyət Qorumunun ərazisinə daxildir. Bu abidələrdən ikisi memarlıq, Çıraqqala və Gilgirçay müdafiə səddi, biri isə arxeoloji qədim Şabran şəhəri dünya əhəmiyyətli hesab edilir. Bu üç abidədən başqa Pir Xəlil türbəsi, Şəhərgah, Çıraqqala, qədim qəbristanlıq kimi yerli əhəmiyyətli abidələr də rayonu ərazisində yerləşən Çıraqqala qalası Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2 avqust 2001-ci il tarixli 132 nömrəli qərarı ilə Dünya Əhəmiyyətli Memarlıq Abidəsi kimi dövlət mühafizəsinə götürülmüşdür. Böyük İpək yolunun qorunması məqsədini daşıyan, Gilgirçay müdafiə divarlarının ən yüksək nöqtəsi olan, dəniz səviyyəsindən 1232 metr yüksəklikdə yerləşən Çıraqqala tarixi abidəsi Azərbaycanın ən qədim abidələrindəndir. Təməli eramızdan əvvəl 5-6-cı əsrlərdə Sasanilər tərəfindən qoyulmuş bu qala müdafiə məqsədi güdürdü. Amma qədim mənbələrdə həmin tarixin daha əvvəllərə aid olduğu qeyd edilir. Əsasən müdafiə məqsədi ilə ucaldılmış bu unikal sənət əsəri öz möhtəşəmliyini bu gün də qoruyub saxlaya bilmişdir. Hündürlüyü təxminən 150 metr olan qala əsasən yerli daşlardan və bişmiş kərpicdən düz bıçaqlı formasında tikilmişdir. Çıraqqala mərkəzi qala daxil olmaqla 17 bürcdən ibarətdir. Divarların hündürlüyü təxminən 8-10 metr, qalınlığı isə 3-4 metrdir. Bütün qala divarı boyu keşikçilərin daldalanması üçün mətərislər, müdafiə istehkam qurğuları indi də qalmaqdadır. Qalanın özünə məxsus zindan həbsxanası və ərzaq saxlamaq üçün buzxana anbarı da vardır. Məşhur Gilgirçay səddinin mərkəzi hissəsində yerləşən bu möhtəşəm qala nadir sənət incisidir. Qala qapısından bir az aralı ortalıqda tağbənd örtəmli ovdan su anbarı yerləşir. Buradakı saxsı borulardan və başqa əlamətlərdən görünür ki, su bu ovdana uzaq dağ çeşmələrindən yığılıb süzülürdü. Mərkəzi qala həm də müşahidə, siqnal və işarə vermək üçün münasib yerdə ucaldılmışdır. Buradan geniş bir ərazini nəzarət altında saxlamaq və düşmənin gəlişini görüb tonqallar vasitəsilə ətrafa xəbər vermək mümkündür. Sonralar elə bu məqsədlə həmin qaya başında möhtəşəm qala tikilmiş və onun indi salamat qalan ən uca bürcündə tonqal qalanarmış. Burada dayanan əsgərlər bir tərəfi dəmir qapı dərbənddən, bir tərəfi beş barmaq səddinə cəndənin sahili boyu 100 kilometrə qədər ərazini nəzarətdə saxlaya bilirmişlər. Zaman keçdikcə Çıraqqala təbiətin şıltaqlıqlarına məruz qalmış və sonundan 17 bürcdən bu günümüzə 3 bürc gəlib çatmışdır. Mədəniyyət sahəsinə və xüsusilə də tarixi mədəniyyət abidələrinə yüksək diqqət göstərən ölkə prezidentinin 2019-cu il 15 yanvar tarixli 890 nömrəli sərəncamına əsasən Çıraqqala abidəsində möhkəmləndirmə və bərpa konservasiya işlərinin görülməsi üçün vəsait ayrılmışdır. 19-cu il tarixdən həmin sərəncama əsasən Çıraqqala abidəsində möhkəmləndirmə və bərpa konservasiya işlərinə başlanılmışdır və hal-hazırda da bərpa konservasiya işləri müvəffəqiyyətlə davam etməkdədir.
Hazırda əvvəlki görünüşünü saxlanmaqla qalada xeyli işlər görülmüşdür. Bərpa konservasiya işləri aparılarkən qala ərazisində torpaq qazma zamanı müxtəlif formalı eksponatlar tapılır. Sonuncu dəfə tapılan eksponatlar təkcə quruluş baxımından deyil, tərkibinə görə də bir-birindən fərqlənir. Bu fərqlilik arxeoloqların da diqqətini cəlb etmişdir. Ən son olaraq təmir bərpa konservasiya işləri zamanı baş bürcün içərisində yerləşən buzxanadan xəncər, baş bürcün qarşısında yerləşən 15-16-cı bürclərdə yerləşən otaqlardan müxtəlif ölçülü daş parçaları, saxsı su borusunun hissələri aşkar olunmuşdur. 17-ci bürcdən böyük yazılı daş tapılmışdır. Bu daşlar adi daşlar deyil. Daşların üzərindəki yazılar ərəb əlifbasına oxşasa da, deyilənlərə görə ərəb dilində yazılmamışdır. Bu yazılar yəqin ki, nəyinsə göstəricisidir. Ümid edirik ki, yaxın zamanlarda bu tapılan eksponatların dəqiq yaşı və üzərlərində yazılan yazıların mənaları laboratoriyalarda analiz ediləcək və bizə dəqiq dolğun məlumat veriləcək. Bununla da biz öz tarixi keçmişimizi dəqiq bilərik və özümüzdən sonra gələn nəsillərə abidələrimiz barədə dəqiq dolğun məlumat vermiş olarıq. Erkən feodalizm dövründə Qafqaz Albaniyasında köçərlərin hücumların qarşısını almaq üçün tikilən müdafiə sədlərindən ən möhtəşəmi indiki Siyəzən və Şabran şəhərlərinin ərazilərindəki Girgilçay müdafiə istehkamıdır. Girgilçay səddi Dərbənd keçidində tikilmiş uzun divarlar adlanan müdafiə istehkamlarından ən əhəmiyyətlisidir. Ümumi uzunluğu 120 km, divarlarının qalınlığı bəzi yerlərdə 8 metrə çatır. Çıraq qalanın yerləşdiyi möhtəşəm Girgilçay səddi bəzi mənbələrə görə məşhur Çin səddindən sonra dünyada ikinci nəhəng müdafiə istehkamıdır. Bu sədd faktiki olaraq şimaldan cənuba keçilməsi mümkün olan bütün yolları bağlayır. Bu sədd dənizdən başlayaraq Çıraqqalaya qədər uzanır. Sədd çiy kərpiç və yonulmamış daşlardan hörülmüşdür. Çin səddindən sonra ikinci olan Sasani hökmdarı 1-ci Qubad tərəfindən əsası qoyulmuş mərkəzi Çıraqqala olmaqla Abzut Kavad, yəni uzun divarlar adlanan Girgeçay müdafiə səddi nadir sənət incisidir. Abbasqulu Ağabakixanov məşhur Gülüstan-ı İram kitabında qeyd edir ki, bu sədd dənizdən başlayıb Əlixanlı kəndinin üst tərəfindən keçərək Çıraq qalasına bitişir. Oradan da üzərində böyük bir şəhərin xarabası olan Ata dağından keçərək Qonaq kəndin üstündə Baba dağına doğru gedir. Fransız rahibi Wilhelm Rubruk Girgilçay səddi haqqında yazır ki, biz oradan keçərkən dağlardan dənizəcən enən səddi gördük. Tədqiqatçı alim Əsgər Əliyev öz araşdırmalarında tarixçi Trevor'ə əsaslanaraq qeyd edir ki, Girgilçay müdafiə səddi 2. Yezdəgirdin vaxtında tikilmişdir. Bəlkə də Şahənşah Firuzun vaxtında tikilib başa çatdırılmışdır. Baba dağa qədər sədd divarlarının hündürlüyü 5-7 metr, bəzi yerlərdə 7-11 metrə, eni isə 30-35 metrə qədərdir. Bu böyük uzun səddin mərkəzində iki böyük şəhər, qala yeri diqqəti cəlb edir. Girgilçay səddi 4 hissədən ibarət olmuşdur. Hər 30-35 metr məsafədə bürc və ya qüllə ucaldılmışdır. Səddə ən böyük bürcün hündürlüyü 4,7 metr, eni isə 7,2 metrdir. Bürc və divarlar əsasən yonulmamış daşlardan tikilmişdir. Girgilçay səddi haqqında məlumatlar və arxeoloji tədqiqatlar göstərir ki, Kaspi və Alban tayfaları çox böyük miqyaslı belə tikilinin 10 illər, bəlkə də 100 illər boyunca tikib başa çatdırmışlar. Şabran əsası Sasani Şahı Xosrov Ənurşirvan tərəfindən qoyulan Azərbaycanın şimal şərqində yerləşən hərbi strateji, iqtisadi və mədəni əhəmiyyətə malik bir şəhər idi. Şabran şəhəri Azərbaycanın möhtəşəm qədim şəhərlərindən biri olmuşdur. Böyük İpək yolu üzərində yerləşən bu şəhər iqtisadi, ticarət və mədəni mərkəz kimi daim diqqət mərkəzində olmuşdur. 5-ci əsrə aid olan şəhər Şabran rayonu Şahnəzərli kəndi ərazisində yerləşir. Şəhər Abşeron yarımadasından Dərbənd keçidinə aparan karvan yolu üzərindədir. Şabran həmin tarixi yerdir ki, adından neçə-neçə görkəmli şəxsiyyətləri, dövrünün səyyah və elçiləri, Əl-Kufi, Kitab Əl-Fütü, Həmdullah Qəznəvi, Nüshat Əl-Müştaq, Yaqut Əl-Həmavi, Mucam Əl-Buldan, Övliyə Çələbi, Səyahətnəmə və digər əsərlərində bəhs edilmişdir. Şabranın adı bəzi mənbələrdə müxtəlif formalarda Şaburan, Sabiran, Şapuran, Saturan, Saparan formalarında verilməsinə baxmayaraq, şəhərin əsl adı Şabran kimi qalmış, həmin Şabran sözünün mənası Şab gecə qaranlıq, Ran məkan mənasını verir. Sara Aşurbəyli Şirvanşahlar Dövləti adlı əsərində Şabran şəhərinin Sasani şahı tərəfindən salındığını, Şabran 1124-cü il Gürcü sənnaməsində qeyd olunduğu adı Şəbəran kimi də verilməsindən bu adın mənasının Şapur İran adı ilə uyğunluğundan bəhs edir.
Səfər Aşurovun bildirdiyinə görə, Şabran şəhəri tarixi qoruğu ilə bağlı aparılan tədqiqatlar Şirvanşahlar dövlətinin bütövlükdə isə Azərbaycan tarixinin daha dərindən öyrənilməsi baxımından müstəsna əhəmiyyətə malikdir. Şabran şəhər yeri 17-ci əsrin sonlarına qədər orta əsr Azərbaycan üçün mühüm mədəni iqtisadi və hərbi strateji mərkəz rolunu oynamışdır. Tədricən iqtisadi çətinliklərlə qarşılaşan və tez-tez yad ellilərin basqınlarına məruz qalan Şabran 18-ci əsrin sonlarında tarix səhnəsindən silinmişdir. Monqol işğalları zamanı həm şəhər, həm də onun ətrafında olan yaşayış yerləri tənəzzül etməyə başlamışdır. Lakin belə strateji mövqeydə yerləşən şəhərin hansı səbəbdən tənəzzül etməsi hələ də tam şəkildə aydın deyil. Xatırladaq ki, böyük Azərbaycan şairi Əfzələddin Xəqani Şirvanşah Axistanın qəzəbinə düçar olanda Şabran qalasında həbsə atılıb və məşhur həbsiyə əsərini burada yazmışdır. Keçən əsrin 30-cu illərindən başlayaraq həyata keçirilən elmi tədqiqatlar və 5000 kvadrat metrdən çox ərazidə aparılan arxeoloji qazıntılar xalqımızın maddi və mənəvi mədəniyyətini əks etdirən zəngin arxeoloji materiallar əldə etməyə imkan vermişdir. Şabran şəhərinin tarixi mənbələrdə göstərilən 12 qalasından ikisi, Atəşpərəstlər məbədi, Zərbxana, Həbsxana, 11-14-cü əsrlərə aid küçələr, sənətkarlıq məhəllələri, arxeoloji ədəbiyyatda analoqa əks etdirilməyən yeni arxeoloji tapıntılar üzə çıxarılmışdır. 1980-ci ildə isə Azərbaycan Milli Elmlər Akademiyasının Tarix İnstitutunun təşkil etdiyi Şirvan-Şabran stasionar arxeoloji ekspedisiyasının əsas tədqiqat obyekti məhz orta əsr Şabran şəhər yeri olmuşdur. Qazıntılar nəticəsində şəhərin yaşayış evlərinin strukturunu da müəyyən etmək olmuşdur. Onların hamısının bünövrəsində laydaşlar olmuş və bişmiş kərpicdən tikilmişdir. Azərbaycanda 9-cu əsrə aid kanalizasiya sistemi ilk dəfə Şabranda açılmışdır. Daş və kərpicdən hörülmüş bu qurğu şəbəkəli və örtülü olmuş şəhərin mərkəzi məhəlləsi çay ilə birləşmişdir. Şabranlılar 9-12-ci əsrlərdə 14 km məsafədən xüsusi tünglər vasitəsilə şəhərə bulaq suyu gətirmişlər. Şirvanşahlar dövlətinin ailə sərdabəsi, zindan həbsxanası və zərbxanaları Şabran şəhərində olmuşdur. Şabran qızılın əyyarının müəyyənləşdirilməsində istifadə olunan məhəng daşı ilə məşhur olmuşdur. Şəhərin 70 məhəlləsi və hər məhəllənin özünün məscidi olmuşdur. Aparılan qazıntılar zamanı əldə edilən maddi mədəniyyət nümunələrindən bəlli olur ki, Şabran şəhərində sənətkarlıq yüksək səviyyədə inkişaf etmişdir. Burada şirsiz və şirli saxsız qablar hazırlanırdı. Sənətkarlığın çox mühüm sahələrindən biri də şüşə istehsalı da Şabranda inkişaf etmişdir. Şabran öz çörəyi, düyüsü və digər məhsulları ilə məşhur olmuşdur. Şabran şəhərində dünya bazarlarında yüksək qiymətləndirilən ipək və yun parçalar, xalçalar, boyaq maddələri ixrac edilirdi. Tədqiqatçılar tərəfindən Şabranda möhtəşəm ictimai bina qalıqları 11-ci əsrə aid şəhərin küçə və meydanlarının ümumi planı müəyyənləşdirilmişdir. Beləliklə, Azərbaycan Respublikası Nazirlər Kabinetinin 11 nömrəli 14 yanvar 2004-cü il tarixli sərəncamı ilə Şabran şəhəri tarixi qoruğu qalıqlarının konservasiyasına dair tədbirlər planı hazırlanmışdır. Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin sifarişi ilə 2006-cı ildə Azərbərpa Elmi Tədqiqat Layihə İnstitutunda Şabran şəhəri tarixi qoruğunun inzibati binasının işçi layihəsi hazırlanmış, 0,12 hektar torpaq sahəsi ayrılmışdır. Hər iki qoruqda bərpa və konservasiya işlərinin aparılması məqsədi ilə layihələr hazırlanmış və həyata keçirilməsi nəzərdə tutulmuşdur. Bu abidələrdən başqa Şabranda bir neçə yerli əhəmiyyətli abidələr də mövcuddur. Həmin abidələrdən biri Girgiçay qəsəbəsində təpədəkdə yerləşən Pirxəli türbəsidir. 17-ci əsr Azərbaycan memarlığının maraqlı nümunələrindəndir. Bu türbədə dəfn edilən Pirxəli babanın şəxsiyyəti haqqında ətraflı məlumat azdır. Yalnız ədəbi mənbələrdən belə məlum olur ki, Pirxəli baba 17-ci əsrin məşhur sufi dərvişlərindən olub. Yerli cəmaət müxtəlif göz ağrıları səbəbindən bu pirin üstünə gəlir və bu pirin divarlarına əski parçaları bağlayıblar. Tarixçi alim Məşədi xanım Nemət 1992-ci ildə çap olunan Azərbaycanda Pirlər kitabında yazır ki, Nadi Əli Yənduası Qızılburun yarımadasının 7-ci kilometrliyində yerləşən Pirxəlil Baba Piri türbəsinin kitabəsində yazılmışdır. Pirxəlil Baba da Bektaşiyə və yaxud Baba Samit dərvişləri cəmiyyətlərinin üzvü imiş. Bu cəmiyyət sufi təşkilatı idi. Pirxəlil Baba da bu cəmiyyətlərin ən tanınmış nümayəndələrindən biri idi ki, Şirvan torpağında fəaliyyət göstərmiş və vəfat etdikdən sonra da pirə çevrilmişdir. Yuxarıda adlarını çəkdiyim 7 abidədən 3-ü, yəni Şəhərgah, Çaraqqala, Qədim Qəbirsanlıq yeni aşkar olunmuş abidələr olduğuna görə onlar haqqında hələ ki dolğun məlumat yoxdur. Bütün bu abidələr və digərləri Şabran rayonunun necə qədim yaşayış məskənlərindən, mədəniyyət mərkəzlərindən biri olduğuna sübutdur.